Lerikli dağların arasında gezerken Buzer mağarasına da rast gelebileceksiniz. Buzer mağarası Talış dağlarının en yüksek zirvesinde yerleşir. Bu mağara çok mənzərəli yerdedir. Etrafı ise ağaç örtükleriyle əhatə olunub. Mağara eyni adlı kəndin yaxınlığında olduğu için ona Buzer mağarası deyirlər. Alimler deyirlər ki, qədim zamanlarda mağara daha büyük olub. Lerikdəki nekropolların 4000 ilə yaxın yaşı var və biz hazırda o yerlərdən birinə gedirik. Lerikdə ondan çox nekropol var. Ümumiyyətlə, nekropollar dünyanın bir çox yerlərində tapılır. Ve bu da həmin əhalinin ne kadar qədim tarixa malik olduğunu gösterir. Bu nekropollarda aparılan qazıntılar zamanı çox sayda tuçdan hazırlanmış qılınclar ve nizə uçları tapılıb. Bu da o deməkdir ki, babalarımız həm usta, ovçu, həm də düşmənlərlə döyüşüblər. Ümumiyyətlə, babalarımız çox güclü insanlar olublar. Babalarımızdan danışdımsa, nənələrimizdən də danışmalıyam. Burada aparılan qazıntılar zamanı həmçinin çox sayda məişət əşyaları da tapılıb. Və bu məişət əşyalarını nənələr öz əlləri ilə düzəldiblər. Nənələrimizin əlləri qızıl olub, özləri isə çox gözəl olub.